Salam əziz və hörmətli izləyicilər, hər kəs xoş gördük, hər kəsin günü uğurlu olsun inşallah. Buyurun, baxın dəyərli izləyicilər. 19 yanvar 2024-cü il, gördünüz bu yanı balalı mal satışa çıxıb. Mal sahib dediyinə görə 15 gündə doğub, hal-hazırda altındakı bala gördüyünüz kimi erkək baladır. Buyurun, baxın dəyərli izləyicilər, gün ərzində mal sahib dediyinə görə təmiz 7-8 litre arası süd verir. Qiymətin 1850 manata deyir, real alıcı olsa qiymətdə razılaşmaq olar, yəni aşağı yerdə var, hər kəsdən xahiş edirəm, real alıcılar əlaqə saxlasın. Deməli, mal sahib dediyinə görə 15 gündə doğub, hal-hazırda erkək balaldı, altındakı bala erkəkdi, gün ərzində 7-8 litre süd verir, qiymətin 1850 manata deyir, aşağı yeri var.